Həmçinin də qardaş soruşur ki, dişi heyvanı qurban kəsmək olar mı? Əgər qurban bayramında kəsilən qurbansa, yaş həddinə riayət olunmalıdır. Həmçinin eyibləri olmamalıdır, bu ümumiyyətlə bütün qurbanlara aiddir. Əgər bu şərtlər ortada varsa, artıq qurban səhihdir, dişi də ola bilər, erkək. Çünki şəriətimiz erkək heyvanı dişidən xüsusləşdirməyib qurban üçün. Əksinə, başqa rivayətlərdə gəlib ki, Rasul sallallahu aleyhi ve sellem iqrar eləyib dişi heyvanın kəsilməsin. Düzün Allah bilir.